Mən Şəki Mədəniyyət Mərkəzi, Şəki Kənd Folklar Evinin üzvü Xalapova Məryəm Milli Qurtuluş Günü münasibəti ilə hər birinizi ürəkdən təbrik edirəm. Heykəlinə baxıram, rəhbər xəyala dalıb, çiçəklənən ölkəmiz ondan yadigar qalıb. Səsini dinləyəndə güc gəlir qulluğumuza, zəkası günəş kimi nur səpib yolumuza. Doğma Azərbaycanı Gülüstana döndərib, hamımızın qəlbində heykəli var önlərin. Gözlərində açılır bu millətin səhəri, sənin adınla bağlı bu xalqın hər zəfəri. Qədəmin dəyən yerdə səhralarda gül açır, Gülüstana çevrilir yurdun kəndi şəhəri. Günəş doğur elə bir harba çəkilir adım, dosta xəxarət gəlir, gözü kör olur yadım. Azərbaycan deyəndə səni düşünürük biz, azadlığı inamı xalqa sən. El bilir ki, sən mənimsən, yurdum, yuvam, məskənimsən, anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan.